Avropanın ən böyük karusellərindən biri artıq çox yaxında dəniz kənarı bulvarda fəaliyyətə başlayacaq. Londonda Londonun gözü adlanan karusel əl oyunları sarayının yaxınlığında inşa olunur. Dəniz kənarı bulvar idarəsinin rəis müavini Nazim Məcidovun Azərtaca verdiyi məlumata görə atraksiyon üçün lazım olan materiallar Niderland krallığından gətirilib. Köhnə karuselin ölçüsü 20 metr diametrindədir, amma yeni tikilən 60 metr diametrində olacaq. Yəni 3 dəfə ölçülərinə görə ondan böyük olacaq. Tutumu da fərqlidir. Yəni yeni tikilən karuseldə eyni zamanda 240 nəfər şəhərimizə, bulvarımıza yüksəklikdən nəzarət eləyə bilər. 30 vaqon hərəsində 8 nəfər insan yerləşmə şərti ilə fəaliyyət göstərəcək. Nazim Məcidov bildirdi ki, karuselin kabinaları isitmə və soyutma sistemləri ilə tam təchiz olunub və küləkli hava istisna olmaqla karusel il boyu fəaliyyət göstərəcək. Karuseldən istifadə edən insanların təhlükəsizliyinə gəldikdə isə ən əsas bu karuseldə təhlükəsizliyin qorunmasıdır və demək istəyirəm ki, heç bir sərnişin o kabinalara mindikdən sonra nə minərkən onun qapısını özü aça bilməz, nə də düşərkən. Yəni bu avtomatik açılıb bağlanan və xüsusi insan tərəfindən idarə olunan bir şeydir. Tam təhlükəsiz, qorxmadan rahat, ən kiçik yaşlı uşaqları da belə o karuseldə şəhərə baxmağa mindirmək olar. Bulvar İdarəsinin rəis müavini bildirdi ki, hava şəraiti inşaat işlərinin gedişinə mane olmasa, atraksiyon oktyabrın sonuna kimi istifadəyə veriləcək. Sevinç İskəndərova, Zaur Musayev, Hümbət Məmmədov, Azərtac.